Mən bu ölkədə bilmirəm ki, kimə müraciət edirəm. Mən səsimi kimə eşidirəm? Bu ölkədə mənim səsimi eşidən yoxdur mu? Şəhid evladının səsini eşidən yoxdur mu? Budur bizim qanun. Şəhid evladına zülüm vermək. Budur məmurların öz başına axları. Mən dəfələrlə müraciət edəsəm də, mən Azərbaycan Respublikasının prezidentinə, mən Azərbaycan Respublikasının BİSSA prezidentinə müraciət eləmişəm. İndi də edirəm ki, 6 aydır mənim balalarım, 3 az yaşlı evlatlarım aclıq içindədir. Uşaq yemək tapmır yeməyə, paladeyim yem boş, 6 aydır mənə zülüm verirlər, özümü davam dərman malicəm bir yandan, evdə onkoloji xəstəm bir yandan, da elə bir orqan qalmayıb ki, mən ona müraciət edirəm ki, bərdəli DSMS-nin müdirinə heç kimi gücü çatmır, bizə zülüm verirlər, bizi elə əhəddə çatdırıblar ki, biz... Yəni, biz məcburuq ki, özümüzü intihar edək. Ağdam rayonundan məcburi köçkün olan, hal-hazırda Bərdə rayonunda məskunlaşmış şəhid övladı Qurbanov Ülfət Bərdə rayonu Sosial Müdafiə Fondundan şikayətçidir. Şikayətçi bildirir ki, əvvəllər sosial müavinət alsa da, sonradan müavinəti kəsilib. Bərdə rayonu Sosial Müdafiə Fondunun müdürü Vidadi Kərimov şəhid övladının ikinci qrup əl olmasının və həyat yoldaşının xərçəng xəstəliyindən əziyyət çəkməsinin müavinət üçün səbəb olmadığını deyib. Qurbanov Ülfət artıq 6 aydır ki, ailəsinin çətin vəziyyətdə olduğunu və aclıq çəkdiklərini qeyd edib. O, məsələ ilə bağlı aidiyyəti orqanlara müraciət edir. Salam, axşamınız xeyir olsun. Gəlin mənim müraciətim buradan Sosial Müdafiə Nazirinə və Cənab Prezidentə. Ümumiyyətlə, devlət qurbanlarına mənim müraciətim və şikayətim var. Mən Ağdam rayonu məcburi köçkünü Qurban Ülfət Əli Qismətoğlu Bərdə rayonunda 866 nömrəli qəsəbədə qalan bina 11 mənzil 19-a özüm ikinci qrup əliləm. Ailə üzvü 5 nəfərdən ibarət bir 3 az yaşlı evladım var. Mən 6 aylıq Bərdə rayonunda desentə məni süründürür. Özüm ikinci qrup əliləm, həm şəhid evladıyam. Deməli, 6 aydır Bərdənin desentəsində mənə zülüm verirlər. Və mənə zülüm verdiklər odur ki, mənim sosialım kəsdilər. Kəsəndən sonra deyirlər, get təzənə göyün açdır, desentə ödə, sən ikinci qrupsan, sənə lazımdır, haniyə işgir. Antoloji xəstəyə göyün açdırmışam, desentə açdırmışam. İndi də üçüncü bəyanlarımdan bir dənə xayiş edirəm, buranın səkini yapınlar. Deməli, bəyanlarə dəyişmişəm. Deyirlər, atam üçün adı var, hamısını çıxartmışam. Xayiş edirəm, onunla səkin. Baxın, görün şəhid evladına, şəhid nəvələrini 6 ay sosial müavinətini dayandırıblar, zülüm edirlər. Bu da bəyannamə. Üçüncü bəyannaməni də almışam, bu ayın üçündən qurdurmuşam. Baxın, bütün sənətlərim yerində olsa, desəm fəzat hamısını ödəsəm də, şəhid evladına etdikləri zülümə baxın. Baxın, bu ikinci qrup əlilər. Buna da baxa bilərsiniz. Baxın, sonra. Burada bax, şəhidli vəsiqəsidir. Xayiş edəm, onu da çəkin, sonusunu hamısını çəkin. Bax, özüm şəhid oğluyam. Bu vətən yolunda mənim adım şəhid olub. Bu torpaq yolunda şəhid olub. Amma Bərdənin desentəsi və Sosial Müdafiə Nazirindən heç kim mənim işimə baxmır. Sosial Müdafiə Nazirinə dəfələrlə müraciət edəsəmsə, mənim evlatlarım aclıqsın dedi, yemək tapa bilmirəm verməyə. Yenə də bir şəhid evladını, bu vətən yolunda şəhid olanın evladını aclıqsın da saxlayırlar. Bərdənin desentəsinin müdiri şəxsi qərəzliyə edir. Onu mən dəfələrlə demişəm, indi də deyəcəm, mənim sosial müavinətimi təyin eləmirlər. Yəni ona görə ki, mən götürüb tüm orqanlara şikayət eləmişəm deyil, mənim hələ də öz sosial müavinətimi təyin eləmirlər. Sənətdə əminim, təkrar bəyanlaməni üçüncü dəfə dəyişmişəm, indi qurdurmuşam sənə. Xayiş edirəm, bir dənə mənim, baxın görün, bu da mənim xaladiniyimdir. Xayiş edirəm, baxın, bax, baxın. Yemək yoxdur. Uşaqlar ancaq elə burada çoxdur, bir də qatıqdır. Ayrı heç nə yoxdur. Bir də yağdır. Burada ayrı heç nə yoxdur. Uşaqlarım aclıq içindədir. Hal-hazırda mənim ümumiyyətən ailə vəziyyətim yaxşı deyil. Uşaqlarım və ailə üzvüm 5 nəfərdən olsa da bir də aclıq içindədir. Mən buradan adiyyəti orqanlara müraciət edirəm ki, Bərdə DSMS-nə və Sosial Müdafiə Nazirinə tapşırıq gəlsin. Mənə köməkli eləsin, mən Sahil Babayevə üzümü buradan tutub demək istəyirəm ki, Azərbaycan Respublikasının Sosial Müdafiə Nazirliyi Sahil Babayevə. Mən sizdən
dəfələrlə bir şəhid oldu kimi, ikinci qrup əli kimi, xahiş elədim ki, Bərdə DSMT-sinin öz başmalıqlarını, Bərdə DSMT-sinin mənə qarşı etdiyi şəxsi qərəzliyini nəzərə alın, mənə köməkli edin. Sosial müdafiə nazirə Fazıl Talıbova mən müraciət elədim, dəfələrlə də eləmişəm ki, mənə köməkli edin. Mənim bütün sənədlərim düzdür, hamısı qaydası ilə yerindədir. Mən bu ölkədə bilmirəm ki, kimə müraciət edirəm. Mən səsimi kimə eşidirəm? Bu ölkədə mənim səsimi eşidən yoxdur mu? Şəhid evladının səsini eşidən yoxdur mu? Budur bizim qanun. Şəhid evladına zülüm vermək. Budur məmurların öz başlıqları. Mən dəfələrlə müraciət eləsəm də, mən Azərbaycan Respublikası prezidentinə, mən Azərbaycan Respublikası BİSSA prezidentinə müraciət eləmişəm. İndi də eləyirəm ki, 6 aydır mənim balalarım, 3 az yaşlı evlatlarım aclıq içindədir. Uşaq yemək tapır yeməyə, paladeyim yiyin boş, 6 aydır mənə zülüm verirlər. Özümü davam dərman malicəm bir yandan, evdə onkoloji xəstəm bir yandan. Elə bir orqan qalmayıb ki, mən ona müraciət edirəm ki, Bərdəli DSMT-sinin müdirinə heç kimi gücü çatmır, bizə zülüm edirlər, bizi elə əhəddə çatdırıblar ki, biz məcburuq ki, yəni özümüzü intihar edək, neyləyək, nə deyək ki, bizim haqqımızı, bizim hüquqlarımız, bizim haqqımız taxtalanır. Heç bir orqanda bizim şikayətimizə baxmır. Mən devlət baxısında xahiş edirəm ki, mənim hal-hazırda 3 yaşlı evladım aclıq içində qaldı. Heç nədən ancaq qatıqdır, şordur, ailə heç nə yoxdur. Ailə heç nə yoxdur. Uşaqlara yemək tapa bilmirəm yeməyə. Bu koronavirus devrimdə, bu karantin devrimdə uşağın ümumiyyətindən qatıqla süddən başqa evdə heç nə yoxdur, şordan başqa. Mən uşağa nə verim? Uşaq 6 ayda ət yemir. Uşağa mən nə verim? Budur bax şəhid ailəsinə verdiklər özürüm. Axşama kimi dövələrlə deyirlər ki, şəhid ailəsinə belə baxır. Belə baxır. Bizim deputatlarımıza özümüz tutub deyirəm. Mən buradan gələn özümü tutub. Milli Məclisdə bizim deputatımız Cənab Bəxtiyar Əliyevə də özümü tutub deyirəm ki, sizdən xahiş edirəm ki, siz Sosial Müdafiə Nazirliyinə, Bərdə DSMT-sinə mənim gücüm çatmır, siz də mənə köməkli edin, mənim uşaqlarım aclıq içindədir, mən Azərbaycan Respublikasının prezidentinlə və hörmətli Mehriban xanımla mən müraciət edirəm. Deyirəm ki, mənim uşaqlarım aclıq içindədir, bir şəhid nəvələri aclıq içindədir. Budur mənim atamın hesabına, bu şəhidlərin hesabına bu torpaqları döyüşlərlə, qanını qoysalar da, canı mübarək yolunda qoysalar, indi onun nəvələri və onun evladı, ikinci qrup, əli, xəstə evladı aclıq içindədir. Budur bizim məmurların bizə elətdiyi zülümlər. Balaca məmurların etdiyi zülümlər budur. Mən buradan müraciətlə Bərdə rayonunun icra başçısı Vidadi Sayev cənablarına. Mən sizdən xahiş edirəm ki, Bərdənin desin-desinə və tapşırıq verir. Sizi aldatdılar, siz onlara desələ, sizin qəbulunuzda olanda da siz tapşırıq vermişdiniz ki, Vidadi Kərimova desin verir midirlər ki, bunun sosialın yenidən bərpa edir, sənətlərin üzəsini, böyür açsın, desin verir ödəsin, təzlərinə bunu ki, bərpa edin, gələn cənab batçı, gələn Vidadi müəllim, sizin tapşırığınızı saymadı, hələ indiyənə kimi də mənim sosialım təyin eləmir. Artıq dərəcədə adiyyatı orqanlara müraciət edirəm ki, ya məni bu Azərbaycandan deportasiya edəsinlər, başqa ölkəyə, ya da mənim sosial müavinətimi üzəsinlər. Mən bu uşaqlarıma baxa bilmirəm. Ya da mən hökumətdən xahiş edirəm ki, mənim uşaqlarımı hökumət sahib çıxsın, uşaqlarımı götürsünlər, uşaqlar açlıqsında qalmasın. Deyir və dök işlərə uşaqdır. Üçün də verirəm hökumətə, hökumət gəlsin aparsın. Mən istəmirəm, mən uşaqları saxlaya bilmirəm. Uşaqlarım açlıq içində bu evi, bu ev otağın içində açlıqla qırılırlar. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Ya mənim sosial müavinətimi, sosial müdafiə nazirinə, Bərdə DSMT-sinin müdiri şəxsi qərəzi edir. Mənim uşaqlarım aclıq içində saxlayır. Mən sosial müavinətlə dolanırdım. İndi sizdən artıq dərəcədə xahiş edirəm. Evdə onkoloji xəstəm var. Onun müalicəsini çatdıra bilmirəm. İndi özümün müalicəmi çatdıra bilmirəm. Asma xəstəsindən mən az əziyyət çəkirəm. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Mən Azərbaycan Respublikasının prezidentinə, cənab prezident, sizdən artıq dərəcədə xahiş edirəm. Mənim ya uşaqlarımı aparsınlar, bir sığınacaq versinlər, bir qarın doysunlar, ya da bu uşaqlarımı da aclıq içində ölməsin.